Salam Azərbaycan. Azərbaycan xalqım, ümumiyyətlə Tambo Belindən salamlar söyləyirəm. Salam aleykum. Salam, salam Azərbaycan. Azərbaycan Konqresinin böyük əməyi var. Hamı bizi bir Azərbaycanlı kimi bilir. Bizləri axtarırsınız. Sizə öz böyük minnətdarlığımı bildirirəm. Hər dəfə olduğu kimi, bu həftə də Salam Azərbaycan verilişi sizi Rusiyanın daha bir şəhəri ilə tanış edəcək. Bu dəfəki yolumuz Rusiyanın gözəl, gəzməli vilayətlərindən biri olan Tambov şəhərinə düşdü. Tambov öz gözəlliyi, yaşıl təbiəti ilə digər şəhərlərdən seçilir. Tambov şəhərində bir-birindən maraqlı parklar, istirahət mərkəzləri, universitetlər, məktəblər və bağçalar fəaliyyət göstərir. Digər şəhərlərdə olduğu kimi, Tambov vilayətində də bir çox həmyerlilərimiz yaşayır. Burada da azərbaycanlılarımız bir çox işlər görüblər. Odur ki, gözünüz Salam Azərbaycanda olsun. Az sonra sizi bu şəhərdə yaşayıb yaradan, həmçinin müxtəlif işlər görən daha bir azərbaycanlımızla tanış edəcəyik. Rəhim müəllim, özünüz haqqında geniş məlumat verərdiniz tamaşaçılarımıza. Mən birinci növbədə sizlərə xoş gəldin deyirəm. Rəhim Hüseynov 1966-cı ildə Borçalının Marnoyl rayonunun Yuxarı Salamlı kəndində anadan olmuşdu. Orta məktəbi orada bitirdikdən sonra 1985-87-ci illərdə əsgərliyə yola düşmüşdü. Hərbi xidməti başa vurduqdan sonra 1987-ci ildə Tambov şəhərindən gəlmiş və burada 2000-ci ildə Azərbaycan Konqresi cəmiyyətini yaratmışdı. Cəmiyyət bir çox nailiyyətlərə imza atmışdı. Həmçinin Konqresin dəstəyi ilə 7 illik idman məktəbi açılmış və burada azərbaycanlılarla yanaşı müxtəlif xalqın uşaqları da idman yarışlarında iştirak etmişlər. İdman sahəsində bir çox uğurlara imza atmışlar. Rəhim Hüseynov xalqına və Tambov şəhərində göstərdiyi işlərə görə dövlət tərəfindən müxtəlif mükafatlarla təltif olunmuşdur. Ailəlidir, bir oğlu var. Demək istərdim ki, mən 1966-cı ildə Borçalıda Marnoyl rayonunun Yuxarı Saral kəndində anadan olmuşam. Ondan sonra orta məktəb bitirəndən sonra 85-87-ci illərdə xaricdə Vengriyada sulhçu eləmişəm Zenit raketli vayskada. Həyatda belə alındı ki, 87-ci ildə mən Panapravleniya Tambov oblastına gəlmişəm və burada Tambovski ximiçeski maşinostroyeniya, o cümlədən yuridiçeski institutu bitirib başa gətirmişik. Ondan sonra Razvaldan sonra biz burada qalıb öz işlərimizi daha da burada davam elətdirmişik. 2000-ci ildən biz Tambov vilayətində Konqres adlanan regional adlini yaratmışıq. Konqres haqqında demək olar ki, biz 2000-ci ildən burada işləyirik. Bizim Tambov vilayətində 6000-dən çox Azərbaycan xalqı yaşayır. Bunların içərisində hər bir səviyyədə bizdə işləyən insanlar vardır ki, öz sənəti ilə həkimlər vardır, milli işçiləri, prokuraturada jurnalistlər. Yəni bu, Azərbaycan xalqı nəyin ki, təkcə Tarqoğlu'ya məşğul oldu. Bizim gözəl insanlarımız bugünkü gündə Tambovun hər bir sahəsində iştirak edirlər. Bizsiz ola bilə, demək olar ki, heç bir şey Tambovda mərepriyyətə bizsiz keçmir. Biz, həmişə bizim orada iştirakımız olur və biz Azərbaycanımızı Tambov vilayətində çalışırıq ki, dostoyunu çatdıraq, yüksək şəkildə çatdıraq və öz kulturamızı, öz mədəniyyətimizi yerli xalqa necə lazımdır çatdırmaqla məşğuluq. Çalışdığımız dərəcədə
işlərimizi həmişə bağlayırıq Azərbaycanla. Ona görə ki, biz burada keçirmişik открытый выставка азербайджанской культуры. Bir neçə ministerimiz bizim Azərbaycandan burada gəlib iştirak eləmişdilər. Ondan sonra biz buralarda, kongresimiz bizim 7 ildən çoxdur ki, sportivni şkolanı saxlayır, öz şəxsi hesabına, kongresin hesabına biz saxlayırıq bu şkolanı. Hansı ki, bu şkolada karate ilə məşğul olan cavan, gənc bizim öz Azərbaycan uşaqlarımız, o cümlədən yerli uşaqlar burada məşğul olurlar. Kongres olaraq biz nailiyyətlərimiz çoxdur. Biz bugün Общественная палатаның üzvüyük, hansı ki по национальным вопросам комиссии возглавляет Ильирик. Ondan sonra biz bugünkü gündə gubernatorun biz sazdava soğuna bir organizasiyada təşkilatın üzvüyük. Hər il biz buradan даже bir neçə nəfəri Azərbaycana göndəririk yerli xalqdan. Bu ildə 9 may qabağı 10 nəfərə kimi Azərbaycana getdilər, Qəbələdə oldular və oradan gələndə çox böyük bir necə deyim, təəssüratlarla bağışladılar və onlar burada öz dostlarına danışırlar, öz xalqına danışırlar. Bu da bizim üçün bizim fəxrimizdir, bu bizim nailiyyətimizdir. Burada bizim Azərbaycanlılar çoxdur, bəli onlardan fərqli olaraq 6000-dən çox Azərbaycan xalqı var. Onların içində həqiqi mənada bizim necə deyirlər, kongresimizə kömək edən, xalqımıza kömək edən insanlar da çoxdular. Onları adlarla saymaq, qutarmaq olmaz. Onlardan biri ilə Aysin müəllim də oturubdur bizim böyrümüzdə. Doktor həkimimiz var. Sayları çoxdur. Yəni ki, onlar hər bir səviyyədə özləri olduqları yerdə öz işlərini xalq üçün əllərindən gəlir eləyirlər. Cavanlarımız çoxdur, idmançılarımız çoxdur. Bugün tam burada demək olar ki, 7-8 master sportumuz var idman üzrə. Xanım, mən sizə demək istərdim ki, mənim vətənim, özüm azərbaycanlıyam, bədənimdən Azərbaycan qan axır. Vətənim Azərbaycan üçün mən burnumun ucu göynür, necə deyərlər. Biz hər dəfə gedəndə gedirik Azərbaycana, o cümlədən mən borçalıyam. Borçalıyı mən heç vaxt ayırmamışam. Mən bir vətənpərvər ki, mən bir şey deyirəm ki, borçalı ilə Azərbaycandır. Azərbaycanın gözəl bir güşəsidir. Biz bir azərbaycanlı olaraq bütün dünya azərbaycanlarının birləşdirməyi ayırmamalıyıq. Hətta hərdən mən sizə belə bir məsələ çəkərəm, Aysim də bilir. Toylarda mahnılar oxunur. Balıyam, Laçınlıyam. Mən həmən vaxtı muziki kəstirirəm. Həmişə deyirəm ki, oxuyun Azərbaycanlıyam. Azərbaycanımızı biz bölməməliyik. Azərbaycan üçündəki biz əlimizdən gələn əsir yəməyəcəyik. Bir mən kongresin sədri Tambovski oblastan olaraq deyirəm ki, bütün xalq burada o fikirlədir ki, biz Azərbaycanımıza həmişə dəstək olacaq. Əlimizdən gələn köməkləri Azərbaycan xalqımıza həmişə yetirəcəyik. Rəhim müəllim, Azərbaycanı necə görmək istəyirsiniz? Azərbaycanı mən gözəl bir, qüdrətli bir dövlət kimi görmək istərdim. Bir azad dövlət kimi görmək istərdim. İstərdim ki, orada yaşayan xalqlar azad yaşasın, gözəl yaşasın. Ümumiyyətlə, Azərbaycan torpaqlarını, bütün qədimi torpaqları bir yerdə görmək istəyirəm. Nəinki təkcə Qarabağı. Mən vəbşi, Azərbaycanın keçmiş qədimi torpaqlarını bir yerdə böyük bir Azərbaycan dövləti görmək istərdim. Bəli, kongres bizim общественный işliyi, ondan başqa естественно biz məşğul oluruq başqa işlərlə. Bugünkü gündə mənim öz şəxsi строительный kompaniyam var ki, Mozgastroy Tambov. Bugünkü gündə şəhərdə demək olar ki, adlı sanlı orqanizasiyalardan biridir. Bu yaxınlarda biz məktub aldıq. Prezident Katildə, Moskvada prezident aparatının adından bizi necə deyirlər, premiya ilə nagrajdat olunacaq da ayın 7-sində yəqin biz orada iştirak edəcəyik. Ondan başqa bizim bizneslərimiz çoxdur. Hər bir sahədə bizim özümüzün medisinski servislərimiz var. Bizim özümüzün zavodumuz var, özümüzün gözəl bir kompleksimiz var ki, hansı ki Kastinsiyadır, adı lüks. O, onun üçün almış bizim gələn qonaqları, bizim yanımıza Tambova gələn qonaq həmişə orada yerimiz var.
heç bir Azərbaycanlı küçədə qala bilməz. Ona görə ki, bugünkü gündə bizim öz təşkil olunmuş böyük bir arxamız var. Bəli, Azərbaycanlıların demək olar ki, hər bir sahəsində Azərbaycan xalqı var, hər bir sahəsində dostumuz var, bir yerdə oxuduğum oğlanlardan var. Yəni, hər bir sahədə Azərbaycan xalqı işləyir. O cümlədən sportiv nəzalda hansı ki, bu iştirak edirlər, orada trenerimiz karate Azərbaycanlıdır. Bugünkü gündə Tambovda ən necə deyərlər, gözəl bir qiymət qoymuş trener, bugün bizim Azərbaycan treneridir. Hörmətli tamaşaçılar, Tambov şəhərindən verilişimiz davam edir. Çox sağ olun İlqar müəllim, dəvətimizi yerə salmadınız. Neçə ildir burada yaşayırsınız? Neçənci ildən burada yaşayırsınız? Neçə ildir idmanla məşğul olursunuz? Neçə dinə şagirdiniz var və hansı nailiyyətləri, hansı diplomları əldə etmisiniz? İdmanla məşğul olmağın Ukraynadan, Donetsk şəhərindən başlayır. Oradan başlamışam və 2008-ci ildən yoldaşların, dostların dəvəti ilə Tambov vilayətinə gəlmişəm. 2008-ci ildən bu günə qədər də Tambov şəhərində məşqçilik fəaliyyətimi davam etdirirəm. Tələbələrim çoxdur, əlbəttə. Əsasən özümüzünkilər, Azərbaycanlılarımız da çoxluq təşkil edirlər. Yaxşı nailiyyətlərimiz də var. Gördüyünüz bu idman zalının ələ gətirilməyində əlbəttə Azərbaycan Konqresinin böyük əməyi var. O cümlədən Rəhim müəllimin böyük dəstəyi ilə biz bu zalı əldə etmişik. İndi gördüyünüz kimi necə deyirlər, orta səviyyəli zaldır. Yaxşıdır, yaxşı demək olar. Uşaqlarımızdan İsayev Turalı deyə bilərəm ki, o həm Rusiyada yer tutub, həm CFO, bir də CFO üzrə absolyut çempion olub. Başqa uşaqlarımdan, indi burada yoxdur, Rusiya çempionu olan qız var, Marşansk şəhərindəndir. Bir çox nailiyyətlər göstərən başqa uşaqlarımız da var. Mərkəzi federasiya şəhərləri arasında nailiyyətlər göstərib, yerlər tutublar. Çox sağ olun, təşəkkürlər. Minnətdarlığımızı bildiririk. Mənim adım Tural Isayevdir, mənim 17 yaşım var, Arbatan kəndində doğulmuşam, mən 11 ildir məşq eləyirəm, sonra 2008-ci ildən Tambovda Azərbaycanı təqdim edirəm karate üzrə. Bəli, mənim çoxlu medallarım var, qramatlarım var, onlardan biri Rusiya birinciliyindən, sonra beynəlxalq turnirlərdən. Bugünkü gündə onun baxmayaraq bir neçə il ərzində gördüyü işlərin nəticəsi odur ki, uşaqlardan bir neçəsi Rusiya çempionatında 2-ci, 3-cü yerləri tutublar. Mən ümid varam ki, yəqin ki, bu yaxınlarda bizim buradan yeni yetimlərimizdən kimsə də Avropa çempionuna qədəm qoyacaqdır. Onlardan biri namizəd mən Tural Isayevi görürəm. Bugün gördüyünüz bu yubileyni qramatanı bizə Vserossiy Patriarx veribdi. Biz o iştirak elədiyimiz üçün, dostluq, xalqın dostluğu üçün
və bu medalı da onlar bizə verdilər ki, biz bugünkü gündə baxmaq olar. Bəli. Bugünkü gündə biz dostluq olaraq xalqlar arasında necə deyərlər bu bizim müsəlmanlarla xristianlar arasında dostluğu daha da möhkəmlətmək üçün bunu bizə veriblər. Qubernator veribdi, Tambovun 75 illiyinə görə, ona fəal iştirakımıza görə, oblastda gedən hər bir işlər haqqında, hər bir mərepriyyətlə iştirakımıza görə o medalı bizə qubernator təqdim edibdi. Sizin televiziya vasitəsilə istərdim birinci növbədə öz anama salamlar söyləyəm. Anam Fatımaya. Allah Taala'dan arzu elərdim ki, qoy onlara o qədər ömür versin ki, onlar həmişə vətənində elə olub bizim yolumuzu gözləsinlər. Onlar gözəl oğlanlar, gözəl igidlər böyüdüblər. O cümlədən istərdim ki, öz müəllimlərimə, Əli müəllimə, Mırağa müəllimə, Talib müəllimə, Müəbbət müəllimə, Kazım müəllimə, bunlara öz salamlarımı göndərim. Ona görə ki, mənim formalaşmağımda, mənim bu dərəcə çatmağımda onların da çox əziyyətləri olubdu. Ola bilsin ki, hamısının adını çəkə bilmədim. Mən bütün müəllimlərə bu salamları göndərmək istəyirəm. O cümlədən istərdim öz el oğlanına, öz el oğullarıma, hansılar ki, bugünkü gündə ürəkləri bizləndir, bizlə çalışırlar. Adlarını çəkməyəcəm, onların hamısına salamlar söyləyirəm. Azərbaycan xalqıma ümumiyyətlə Tambov elindən salamlar söyləyirəm. Qoy bilsinlər ki, Tambov da onların vətənidir. Ona görə ki, bu vətəndə onların gözəl oğlanları var. Onların elə bir oğlanları var ki, Azərbaycanın qədrini bilən, Azərbaycana qiymət qoyan, Azərbaycanın həmiş arxasında duran igid balaları var. Yaşayır bu önlər, yaşayır qəlbimizdə, əminli əllərdədir Azərbaycanın. Salam Azərbaycan verilişi. Nə deyə bilərdim? Onlar həqiqə mənə də çox əziyyətsiz çəkirsiniz. O ki, siz bu regionları gəzirsiniz, bizləri axtarırsınız. Sizə öz böyük minnətdarlığımı bildirirəm. Sizə, sizin rəhbərliyinizə. Qoy Allah Taala sizə böyük qüvvələr versin ki, siz bu regionları gəzib, bizi kimi olanları, Azərbaycan xalqını tapırsınız və onlara dəstək olursunuz. Çox sağ olun, sizə öz minnətdarlığımı bildirirəm. Azərbaycan. Hörmətli tamaşaçılar, növbəti müsahibim var. Özünüzü təqdim edin. Əsədov Asim, Hacıqa oğlu. 14 oktyabr 1967-ci il təvəllüdü. Axsuranın Abasxanlı kəndində anadan olmuşuq. Biz çox vaxtlar belə sözlərdən istifadə etmirik. Mənə ona görə çətindir. Bizdən burada soruşanda hamı bizi bilir, Azərbaycanlı kimi bilir. Biz burada bilmirik kim Axsudandır, kim Ağdaşdandır, kim Şamaxıdandır ya başqa regionları biz burada seçmirik. Bir Azərbaycanlı kimi burada məskunlaşmışıq. 85-ci ildə ili öndərimiz Heydər Əliyevin rəhbərliyi altında belə bir proqrama var idi. Azərbaycandan gənclər oxumağa gedirdilər başqa regionlara, SSR-nin başqa ölkələrinə, başqa respublikalarına. O cümlədən biz də 1985-ci ildə Bakı Neft İnstitutuna qəbul olduq və bizi bura Tambov şəhərinə, Tambov vilayətinə göndərdilər oxumağa. Məktəbi qutardıqdan sonra, universitet institutu qutarından sonra qalıb burada işin fəaliyyətimizi davam etdirdik. Əlbəttə ki, elə bir devir idi, elə bir zaman idi ki, çox çətin bir vaxt idi. Öz işlədiyimiz, oxuduğumuz peşənin sahibi ola bilmədik. Ona görə hərə bir sahənə rəhbərliyə etdi. Mən də Rusiya Federasiyasında, o vaxt milis sistemi deyilir, milis sistemində işlədi. Mayor rütbəsinə qədər işlədi, indi isə Tambov şəhərinin merinin yanında din və millətlər arasında bir köməkçi rəhməllim qeyd etdiyi kimi Azərbaycanlılar bir yerdəyik, bir yerə yığılmışıq rəhim müəllimin ətrafında bir qüvvə kimi
və Azərbaycanımızı Tambov şəhərində, Tambov vilayətində təmsil edirik. Bütün verilişlərdə, bütün devlət işlərində biz Azərbaycanı həmin orqanizasiyada təşkil edirik və dostoyla onların hamısını yoluna qoyuruq. Bütün Azərbaycanımızın bütün kuxnasından tutmuş, mədəniyyətindən tutmuş, mətbəxindən tutmuş, hamısını öz qaydasıyla yerinə yetirdik. Çox bayramlar keçirdirik, Noruz bayramını qeyd elədik, çox geniş şəkildə bütün studiyalardan gəlmişdilər. Necə deyim, yenə tələbələrlə görüşlərimiz olur, Azərbaycanlılar bir yerə yığılır, gənclərlə görüşlər keçirilir. Elə gənclər qrupasının rəhbəri mənim, özür istəyirəm, qızımdır. Çox gözəl. Uşaqlarımız hamısı burada tərbiyə alırlar, təhsil alırlar. Gənclərimizi də biz elə böyütmüşük, elə yetişdirmişik ki, məktəblərdə, oxuduğu məktəblərdə əgər kim harada çalışırsa, orada istəyir ki, həmin uşaq birinci olsun. Əgər məktəbdə oxuyursa, o mütləq əlaç olmalıdır. Oxuduğu institutda, universitetdə birinci yer tutmalıdır. Mənim evladım bu illəri qırmızı diplomla qutarır, Medinistu. O bir uşaq, ikinci uşağım ikinci kursda oxuyur. O da starosta, sinif qrupanın nümayəndəsidir. Yəni belə fəal işlərlə məşğuldurlar. Evlatlarımız, obru uşaqlarımız hamısı idmanla məşğuldur. Hamısı birinci, ikinci yerlər tuturlar. Azərbaycanı öz bayraqlarımızı həmişə qaldırırıq. Rusiyada yaşamaqlarına baxmır, hamı özün Azərbaycanı kimi hiss edir burada. Yəni Azərbaycanı biz təmsil edirik. Azərbaycan dilində danışırsınız evdə, yəni uşaqlar Azərbaycan dilində danışırlar ya rus dilində daha çox üstünlük verirlər? Əlbəttə ki, oxuyurlar rus dilində, rus məktəbində, rus bağçasında tərbiyə alırlar. Ancaq evdə biz həmişə Azərbaycan danışırıq. Yay vaxtıda, yay tətillərində göndəririk Azərbaycanı özümüzlə aparırıq, nənəsin, babası ilə, xalaları, bibiləri ilə, hamısı Azərbaycanda danışırlar. Mən də fürsətdən istifadə edərək Dünya TV proqramasının vasitəsilə, Salam Azərbaycan verilişi vasitəsilə bütün Azərbaycan xalqın, Azərbaycanlara hamısını təbrik edirəm, öz salamımı göndərirəm. Salam Azərbaycan. Rəhim müəllimi mən çoxdan tanıyıram. Deməli, elə bura gələndən tanış olmuşuq. Aramız çox yaxşıdır. Elə bil ki, əla adamdır. Belə insanlı, həmişə ona müraciət edəndə adama kömək eləyir. Kimin nə problemi var, həmişə də yaxın olur. Həmişə də nə vaxtı lazım olanda biz də kömək eləyirik. Elə bil ki, və aktiv iştirak edirik də konqreslərdə. Əlbəttə, əlbəttə ki, deməli konqres da konqres olanda biz də iştirak edirik. Əlimizdən nə gəlir? Kömək eləyirik, əlbəttə ki. Salam Azərbaycan. Salam Azərbaycan. Hörmətli tamaşaçılar, Rəhim müəllim gildəyi qonaq dəvət ediblər. Çox sağ olun Rəhim müəllim, təşəkkürümüzü bildiririk. Sizə istərdim elə ailə üzvlərimizlə tanış edəsiniz bizi. Çox sağ olun, xoş gəlibsiniz. Bu mənim xanımım, Məsəti xanımdır. Mənim arxam, deyərim, həmişə mənim arxamda duran, ona görə ki, hər bir kişinin əgər arxasında dostoyu qadın olmasa, o kişinin işləri çox düz gedə bilməz. Ona görə də mən həyatda minnətdaram ki, Allah taladan mənə belə bir xanım qismat eləyibdilər. Bu da ki, mənim gözəl igid balam Həsən kişidir. Həsən mənim körpəm və tək bir oğlumdur. Bəli, Həsən mənim atamın adıdır, onun da adını Balaca Həsən kişiyə qoymuşuq.
Həsən, neçə yaşın var? 7. İnşallah məktəbə gedəcəksən. Birinci sinifə. Birinci sinifə gedəcəksən. Əlbəttə 7 yaşın yoxdur sənin. 7-dir. Kimə salamını göndərirsən? Nənəyə. Hansı nənəyə? Baba xala. Fatma nənəyə salamımızı göndərdik burdan. Sonra hansı nənəyə salamını göndərirsən? Lətfə nənəyə. Lətfə nənəyə də bir əlinlə salam göndər. Nə salam Lətfə nənə? Salam Baba nənə. Lətfə nənə. Salam Azərbaycan. Mənim yoldaşım Məsəd də mənim doğma xalam qızıdır. Biz həmişə bir yerdə oluruq. Kəndə gedəndə də, vətənə gedəndə də bir yerdə, ailə ilə bir yerdə gedirik. Hər gedəndə də sağ olsun, mən həmişə xala qızı deyirəm. Xalam qızının vasitəsilə Ramazan aylarında, prazniklərimizdə biz kənddə olan Elobada, Elobadakı insanlara köməklik edirik bir yerdə, onun dəstəyi olmaq şərti ilə. Bu, bizim ailədə bir dənə, necə deyəm, ənənəyə çevrilibdir. Minnətdaram, işte Allah Taaladan bizə belə güzel bir ailə qismət edib. Hörmətli Dünya TV və Salam Azərbaycan verilişinin izləyiciləri, biz Rusiya Federasiyasının Tambov şəhərindəyik. Bu şəhərə Tambov vilayəti üzrə Azərbaycan Konqresinin sədri Rəhim Hüseynovun dəvəti ilə gəlmişik və biz hal-hazırda Rusiya Fövqəladə Hallar Nazirliyinin Tambov vilayəti üzrə baş idarəsinin rəis müavininin otağındayıq və müsahibimiz də Rəis müavini Uşakov Oleq İvanoviçdir. Salam İqor İvanoviç. Öncə sizə təşəkkürümü bildirirəm ki, vaxt ayırıb qəbul etdiniz. Biz Dünya TV olaraq Salam Azərbaycan verilişindən gəlmişik. İstərdim ki, siz burada yaşayan azərbaycanlılar haqqında onların gördüyü işlər barəsində danışasınız. Əvvəl onu bildirim ki, azərbaycanlılara münasibəti mənalıdır. Onlarla işləmək mənə zövq verir. Bir çox layihələrə birgə imza atmışıq. Rəhim Hüseynov haqqında isə nə deyə bilərəm? Biz onunla çoxdan tanışıq. Mükəmməl bir insandır. Onun Tambov üçün gördüyü işlər göz qabağındadır. Bir çox yardımlar göstərib. Məktəblərə, kimsəsiz uşaqlar üçün məktəblərə, eləcə də idman sayəsində uğurlar əldə olunub. Bir sözlə, Rəhim Hüseynov gənc nəslə əsl örnəkdir. Zəhmət olmasa deyin görək, bugünkü Azərbaycanı necə görürsün? Çox təəssüf ki, heç vaxt orada olmamışam. Bax, buna görə çox təəssüflənirəm. Amma haqqında çox eşitmişəm. Günü gündən gözəlləşən, çiçəklənən çox mehriban xalqdır. Qalar Nazirliyindən bizim əlaqəmiz çox sıxdır. Biz bir-birimizə hər bir cəhətdən köməklik eləyirik. Lazım gələndə biz onların meriperiyyətlərində iştirak eləyirik, onlar bizimkilərində iştirak eləyir. Yəni, maladiyocu cavan nəsili biz gözəl ruhda, təmiz qəlblə böyütməyə çalışırıq ki, bunlar bizdən dərs götürüb tərbiyə alsınlar. Bizim tez-tez bunlar yığıncaqlarımızda iştirak edib başa salırlar, necə qorunmaq lazımdır. Bugünkü gündə terrorizm hansı ki dünyayı alıbdır, o barədə bizim iclaslarımız olur, söhbətlərimiz olur və xalqı başa salmaq üçün. Tambov şəhərindəki çəkilişimiz davam edir. Bugün biz yenə də azərbaycançılıqla, bizim burada yaşayan azərbaycanlılarımızla, o cümlədən Tambov vilayəti üzrə Azərbaycan Konqresinin sədri Rəhim Hüseynovun şəxsən dostluq etdiyi və gözəl bir insanla tanışlığımız var. Bu isə, deməli, Rusiya Federasiyasının Tambov vilayətindəki Xalq Nəzarəti Komitəsinin sədri Kroxin Oleq Mikhailovçdur.
Alek Mikhailovich. Salam Alek Mikhailovich. Çok sağ olun ki görüşümüzü kabul ettiniz. Ele mənə də xoş oldu. Bütün bacı qardaşlarımı uzaq Tambovdan salamlayıram. Azərilərlə biz burada əsl bacı qardaş kimi yaşayırıq. Şəhər üçün təşkil olunan yerli tədbirlərdə hər zaman birlikdəyik. Ümumilikdə mənim Azərlərə böyük hürmətim var. Bəs Rəhim Hüseynov haqqında nə deyə bilərsiniz? Hər bir kişinin tərbiyəsi onun ailəsindən görünür. Onun ailəsinə münasibəti ən böyük göstəricidir. Yoldaşına, övladına davranışı göz önündədir. Onunla dostluğumuz illər əvvələ təsadüf edir. Biz birlikdə xeyirxah işlər görürük. Hüseynov Tambovda nümunəvi insan sayılır. İş birliyimiz yaxşı alınır. Mən özüm də insanları milliyyətə görə ayırmıram. Hamısı mənim üçün eynidir. Bugünkü Azərbaycan göz qabağındadır. Dəfələrlə orada olmuşam. Çox mehriban xalqdır, qonaqpərvərdir. Azərbaycan dünyada çox düzgün siyasət yürüdür. Son vaxtlarda keçirdiyi Avropa oyunlarına görə dünyada səs salıb. Bir sözlə, mən Azərbaycanlıları sevirəm. Biz həqiqi mənədə çox yaxından iştirak edirik bir-birimizin keçirdiyimiz mərəpriyyətlərdə. Biz bir yerdə çox köməklər göstəririk. Olur ki, məsələn, kiminsə də problemi olur bizim Azərbaycan xalqı üçün də. Onda, yəsəsində, mən öz dostuma, öz qardaşmanızı deyərlər ki, abraşat eləyirəm. Həmişə o bizim böyrümüzdədir, bizə köməkli eləyir. O cümlədən də ki, hansısa da bir problem olanda millətlər arasında biz o problemləri bir yerdə aradan qaldırmağa çalışırıq. İmkan yaratmırıq ki, hansısa da səviyyədə bizim Tambov oblastında kimsə də bir-birindən böyük problemlər yaransın. Ona görə də bizim işimiz yecədinevnidir. Hər gün biz işlə məşğuluq. Ona görə deyək ki, hansı işləri bir yerdə eləyirik, eləmirik. Bütün işlər praktikist bir yerdə olur. Ona görə ki, bugünkü gündə Alek Mikhailoviç prezidentin yaratdığı bu xalq frontunun müdürüdür və o yalnız və yalnız bizim prezidentə Vladimir Aleksandrovich Paşinyanın olur. Ona görə bizim tesni siyasətdə başqa bir nəticə yoxdur. Yalnız və yalnız sulucut eləmək, zakona qulaq asmaq və kimlər də ki, naruşat eləyir onları istesninə yollarına gətirmək, başa salmaq bu tez-tez olan hadisələrdir. Salam Azərbaycan. Salam Azərbaycan. Deməli, Milli Məclisin Tambov vilayəti üzrə Milli Məclisin deputatı Jirnov Aleksey Gennadyeviçin qəbuluna gəlmişik. Azərbaycan diasporası ilə sıx əlaqədəyəm. Tambovda yaşayan Azərlər burada bütün dövlət işlərində çalışırlar. Onların Tambov üçün etdikləri danılmazdır. Diaspora hər il möhtəşəm tədbirlər təşkil edir. Hansı ki, bura minlərlə insan toplaşır. Bu cür konsertlər əhaliyə yüksək əhval-ruhiyyə bəxş edir. Rəhim Hüseynovla çoxdandır tanışıq. İllərdir iş birliyimiz davam edir. Rəhim can yandıran bir insandır. Hər zaman çalışır ki, onu müraciət edən insanlara kömək etsin. Müsahibimiz, deməli, təbiətdən istifadə və aqrar məsələlər üzrə Dövlət Komitəsinin sədri, həmçinin Milli Məclisin deputatı Konnov Sergey Stepanovichdir. Rəhimlə şəxsən tanışam. Dostluq münasibətlərimiz var. Onun etdiyi layihələrdən tam razıyam. Kənardan izləyirəm. Bəs Azərbaycan haqqında nə deyə bilərsiniz? Azərbaycan dünyaya səs salmış bir ölkədir. İnsanları isə olduqca mehribandır. Arzu edirəm ki, hər zaman sülh əmin-amanlıq şəraitində yaşayasınız. Müzeyin direktoru, həm də ki, Millətlər Palatasında Millətlər Arasındakı Münasibətlər üzrə şöbə müdürü olan Nikolay Igor Alekseyeviç ilə söhbət edirik. Здравствуйте, Игорь Алексеевич. Əvvəla təşəkkür edirəm ki, bizə vaxt ayırdınız. Mən də şad oldum. Bizi bir çox işlər birləşdirir. Qeyd edim ki, bizi hər şeydən əvvəl dostluq birləşdirir. Hələ müharibə illərindən bir-birimizə dəstəyik. Çoxları bizim aramızı vurmağa çalışıb tarix boyu. Amma təbii ki, alınmadı. Azərbaycan diasporası yaranandan sakinlərin bir çox problemləri demək olar ki, həll olunub.
Hər bayram özəl günlərdə diaspora əhaliyə xüsusi diqqət ayırıb. Kimin nə problemi oldu, düşünmədən onlara müraciət edir. Necə deyərlər, yaxşı ki, Azərbaycan cəmiyyəti yarandı. Mən də onun dediklərini təsdiqləyirəm. Bizə burada çox böyük hörmət var. Azərbaycanlılar Tambovda mehriban yaşayır. Bizə hər zaman dəstək var. Müharibimiz valla onun titullarını sadalasam çok böyle bir çok büyüklükti. Genç olmasına bakmayarak hakikaten çok bacarıklı bir insandı. Demeli Savinkov Yuri Nikolayevic işte burada yerleşip genç olmasına bakmayarak bu hem Milli Meclis'in deputatıdır. Tambov vilayeti üzere icra başçısının müşaviridir. Tambov vilayeti üzere boks federasyasının prezidentidir. Və Tambov vilayəti, Tambov şəhərinin fəxri vətəndaşı Savinkov adına xeyriyyə fondunun prezidentidir. Əvvəla sizi, ekran qarşısında əyləşən tamaşaçıları salamlayıram. Bizim borcumuzdur sizin kimi insanlara vaxt ayırmaq. Öz işimdən nə deyə bilərəm ki, işimdən dolayı tez-tez insanlarla sıx münasibətdə oluram. Biz nə ediriksə, hamısını öz dövlətimiz üçün edirik. Hər bir insan bizə müraciət edərək bilməlidir ki, dövlətimiz nə edirsə onları düşünərək edir. İstər siyasi, istərsə də mədəniyyət sahəsində. Əgər mən hansısa ölkəyə gedirəmsə, məsəl üçün lab Rəhim Hüseynovla Azərbaycana gedirəmsə, ilk öncə o dövlətin qayda qanunu, eləcə də mədəniyyəti ilə yaxından tanış olmalıyam. Rəhim Hüseynov 30 ildir ki, burada yaşayır. Amma təbii ki, əslən azərbaycanlıdır. Onunla bir çox məsələlərdə mübahisəmiz düşür, iş barəsində xüsusən. Amma tezliklə həllini tapır, yoluna qoyuruq. Buna baxmayaraq, bir-birimizə hörmət edirik. Sözün yaxşı mənasında Rəhim Hüseynov əsl avtoritetdir. Salam aleykum. Salam Azərbaycan. Hüseynov Rəhim müəllimin təşəbbüsü ilə bu şəhərdəyik və onun təklifi ilə bir gözəl Azərbaycanlıların, Azərbaycan atributları qorunan gözəl bir kafedəyik və burada da təsadüfən məlum oldu ki, Göyçay rayonundan oğlunun, bu şəhərdə yaşayan oğlunun yanına qonaq gəlmiş bir gözəl insanın doğum günüdür, ad günüdür, bu münasibətlə biz də fürsətdən istifadə edirik, onu təbrik eləmək istəyirik, ona can sağlığı arz eləmək istəyirik. Vahid müəllim, təbrik edirəm, ad gününüz mübarək. Bilin ki, bu istək birbaşa Rəhim müəllimdən gəldi. Təbrik üçün sözü Rəhim müəllimə verdik. Çox sağ olun. Həqiqi mənada bugün gözəl gündür. Təsadüfdir ki, bugün biz gözəl bir yerdə, gözəl bir ocaqda bizim elimizdən, obamızdan gəlmiş Ağsaqqalın ad gününü qeyd edirik. Bu da bizə qismət oldu bugün. Mən bugün nə demək istərdim? Sizi təbrik edirik. Birinci növbədə öz adımdan sizə can sağlığı, gözəl günlər. İkincisi, mən sizi Azərbaycan xalqının adından, Tambovda yaşayan bütün Azərbaycanlıların adından, dünya Azərbaycanlıların adından təbrik edirəm. Qoy Allah Taala sizə gözəl ömür, can sağlığı qismət eləsin. Belə sizin gözəl oğlunuz var, belə gözəl tərbiyədə böyüdürsünüz. Allah sizin həmişə kölgənizi onun üstündən əksik eləməsin.